Sabah aprelin 18-də Bakıda hərəkətin intensivliyinə və sıxlığına uyğun olaraq mütəxəssislərin tövsiyələri əsasında seçilən şəhər əhəmiyyətli 150-dən artıq əsas küçə və prospektlərdə xüsusi kimyavi maddələrlə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bu barədə Biqaz Aytaqdın, kommunal strukturularından məlumat əldə edib. Bununla əlaqədar sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur.